Kamranın evlərin təmiri və dizaynı ilə məşğul olan bir şirkəti var. Ayın sonu komanda satış nəticələrini müzakirə edir. Kamranın mühasibi Nasmərə xanım deyir: Kamran bəy, gələn ayın birindən ədəbi ödəyicisi kimi qeydiyyata dair ərizə verməliyik. Kamran təəccüblə soruşur: Necə yəni? Bizim keçən ilki 12 aylıq dövriyəmiz axı 200.000 manatı keçməmişdi. Nasmərə xanım gülümsəyərək cavab verir: Ən çox edilən səhv elə budur. Qanunda söhbət təqvim ilindən getmir. Burada ardıcıl 12 aylıq dövriyyə nəzərə alınır. Bizim son 12 aylıq dövriyəmiz 230.000 manatdır. Ona görə də gələn ayın birindən etibarən ədəbi ödəyicisi kimi qeydiyyata dair ərizə verməyə borcluq. Bunun üçün isə cəmi 10 gün vaxtımız var. Kamran soruşur: Bəs bu qayda bütün bizneslərə aiddir? Məsələn, restoranlara da? Nasmərə xanım cavab verir: Restoranlarda vəziyyət bir qədər fərqlidir. Onların iki seçim imkanı var. 200.000 manatlıq limiti keçdikdə restoranlar istəsələr sadələşdirilmiş vergi ödəyici kimi davam edə bilərlər, ya da ədəbi qeydiyyatına dura bilərlər. Əgər onlar sadələşdirilmiş vergi ödəyici kimi davam etmək istəyirlərsə, dövriyyənin 200.000 manatı keçdiyi aydan sonraki ayın birindən etibarən 10 gün ərzində bu haqda vergi orqanına yazılı formada ərizə təqdim etməlidir. Əks halda digər vergi ödəyiciləri kimi ədəbi qeydiyyatına dair ərizə verməyə borcludurlar.